belədir. İlham Əliyev uşaqlar qucağına alıb mitinglərdə oxuş gəlir. Bizim mitinglə uşaq gəlmir. Şey yaxşı elin, bizə yaxşı elin. Uşaq tədbiri. Uşaq tədbiri böyülür. Böyülənin tədbirində. Uşaq blokada niyə buraxmırsınız? Zırır ikisini zırıb qalmışlar. Blokada götürürlər ikisini nəziblər, o birisini də sərə keçirməyə qoymurlar. Hani hakimiyet? Azerbaycan'da hiçbir kayda kanun yoktu. Ben hasta 4. yıldan acım. İşten çıkarırlar. Devlet bana hala bir sürü koz vermeyipti. Ama milyonlarla devletten buna kömek ediyor. Hamsını özleri bölüştürürler. Şəhid valideynləri qüssə içindədir. Onlar övladlarının qan pulunu ala bilmirlər. Amma Azərbaycanın sərvətləri 10 milyonlarla, 100 minlərlə, 100 milyonlarla hansısa futbol klublarına gedir. Mən indi deyirəm ki, Azərbaycanın milli sərvətlərini qazisinin, veteranının, sadə azərbaycanlısının, şəhid ailəsinin boğazından kəsib Avropanın futbol klublarına, Lansa, Atletico'ya, başka klublara peş çaş eleyen bir hükümet bize lazımdı mı? Vətəndaş olarak, bir insan olarak, mənim fikrimə görə, eğer kimse zalıma karşı çıkmasa, onda kıyamet günü Allah'ın karşısında boynu bir gerek. Cevap verə bilməyəcək. Çünkü zülmə şərik olacaq. Ben de zülme şerif olmak istemiyorum. Allah'ın karşısında bu oyunu bizim tutmak istemiyorum. Ona göre geldim. Nefti gazı satırdık. Onun əvəzində yerdə qalan nə var idisə, kartof da daxil, soğan da daxil, diş çöpü də daxil, hər şeyi xaricdən gətirib ölkəmizə gətirirdik. Bu idi bizim iqtisadiyyatımız. İndi nələr baş verdi? İndi neftin qiyməti ucuzlaşdı. İndi dünya artıq post neft dövrünə hazırlaşır. İndi dünyada neft aktuallığını itirir və belə məlum olub ki, artıq Azərbaycana neft pulları gəlməyəcək və beləliklə də bizim iqtisadi uğur analoq olmayan iqtisadi inkişaf nağılımız sona bitdi, sona yetdi. Ehtilasımız korrupsiyadır, rüşvətədir, yalancılığadır, talancılığadır, haqsızlığadır, ədaləsizliyədir. Hər şeyə. Biz insan kimi yaşamaq istəyirik. Nə qədər kölgəmi yaşamaq olar bizim üçün. Niyə ölkəyə 115 milyard pul gəldiyi bir vaxtda bu pullar səkilərə, mərmərlərə xərcləndi? Niyə həmin dövr ərzində Azərbaycanda böyük müəssisələr tikilmədi, zavodlar, fabriklər qurulmadı, iş yerləri açılmadı ki, indi də insanlar bugün acınacaqlı vəziyyətdədirlər? Niyə bütün bunlar ölkədə baş vermədi? Niyə bu qədər pullar havaya sovruldu? Neft pulları gəldikcə, bu neft pulların sağa-sola dağıtdıqca bunlar elə bilirdilər ölkə idarə edirdilər. Bunlar elə bilirdilər iqtisadiyyat qururdular. Bir gecənin içərisində manatın faciəsi, hökumətin hansı faciənin fəlakətin içərisində olduğun, millətimizin hansı böyük fəlakətin içərisində olduğun bir daha ortaya qoydu. Millət öz iradəsini nümayiş elətdirməlidir. Millət talana, soyğunçuluğa, yalana, dərəbəyliyə, haqsızlığa, ədalətsizliyə, dinsizliyə son deməlidir. Mən pensioner Tursun, işləmişəm 46, 185 man pul alır. Nəyə? Nəyə mənim balam? Bir kilo ət ala bilmir, tavuk ala bilmir, kartuşka ala bilmir. Her şey bahadır. Aldırırlar. Gel saparsın bize ulçu varırsa da bir defeli göndürsün. Yer edilen siyasetin neticesi göz qabağındadır. Bu günleri Azerbaycan'da 2 milyon 400 bin adam kredi esaretine düşüb. Niyə? Ona görə ki, ölkədə verilən kreditlər kredit kimi verilmir.
əsarət aləti kimi verilir. 25%-lə, 20%-lə, 30%-lə kredit alıb nəyi inkişaf elətdirmək olar? Qanun üçün bir yerə müraciət etmək imkan yoxdur. Hər kəs, hər bir məmur öz qanununla işləyir. Yəni, qanunlar eləcə yazıldığı kimi də qalırlar bu günləri. Heç bir qanunlara əməl olunmur.